Aşıq ədəbiyyatı deyəndə hər kəsin ağlına saz gəlir. Bu normaldır. Bugün aşıq ədəbiyyatının belə demək mümkünsə ən saz şairindən danışacağıq. Ona mən folklorun ən yazılı ədəbiyyatı, yazılı ədəbiyyatımızın isə dillər əzbər, yəni şifahiləşmiş, folklarlaşmış şairi deyirəm. Aşıq Ələsgərdir mövzumuz. Qonaqlar, filologiya üzrə fəlsəfə doktoru Ozan Fəxrəddin Salim, yazıcı Şərif Ağayar. Hoş gəlmişsiniz. Hoş gəlmişsiniz. Fəxrəddin müəllim, Aşıq Ələsgər folklor nümayəndəsidir, yoxsa yazılı ədəbiyyat faktıdır? Heç biri. Bəs Aşıq Ələsgər bugünümüz üçün kimdir? Ümumiyyətlə, Aşıq ədəbiyyatı Azərbaycanda. Ümumiyyətlə, Ozan Aşıq yaradılığı bütün türk dünyasında unikal bir şeydir. Ədəbi janrlar baxımından. Ona folklor demək olmaz, çünki folklor, necə deyim sizə, variantlıdır, müəllifsiz olur. Folklorun şərtləri var da. Variantlı olur, müəllifsiz olur, təbəddülata, deformasiyalara məruz qalır və konkret coğrafiya, ərazi və şəxsiyyət tanımır. Aşıq ədəbiyyatında isə konkret şəxsiyyət var, coğrafi ərazi var, variantlılıq yoxdur və müəlliflik hüququ var. Amma eyni zamanda Ozan Aşıq ədəbiyyatı, Aşıq Ələsgər də onun içərisində yazılı ədəbiyyat deyil. Ona görə problem Aşıq Ələsgərdə yox, problem ədəbiyyat şünaslığımızdadır ki, hələ bu üçüncü bir janr istiqamətini tapa bilməyiblər ki, Ozan Aşıq yaradıcılığı, yəni poetik yaradıcılıq hansı istiqamətə daxildir və yeni bir istiqamətə, təzə bir terminlər tapıblar, onu muğam sənətinə də tədbiq edirlər, o termini aşıq sənətinə də, milli profesional sənət. O da hələ tam olaraq o tələbatı qarşılanmış ki, Ozan Aşıq poeziyası əslində nədir? Ustad, o belə bir söhbət var, deyir, tarix nadiri yaraya qədər oxumuşam. Mən hələ də başa düşməmişəm ki, Aşıq Ələsgər folklordur, yoxsa yazılıdır. İndi gör, bu birlər neynəsin. Gəlin belə danışaq. Tərifdə belə dediniz ki, folklorun konkret müəllifi olmur. Məsələn, laylalar kimi, bayatlılar kimi. Bəli, variantlı olur, yəni dəyişkən olur və konkret coğrafi məkana aid olmur. Zamanını müəyyən eləmir. Aşıq Ələsgərin də çox variantlı şeirləri var. Ümumiyyətlə, aşıq ədəbiyyatında çoxlu sayda qoşmalar, təcnislər, gəraylılar var ki, bunları müəyyən eləmək olmur müəllifi kimdir? Onlar variantlı deyildir. Onlar ədəbiyyatda təhrif gedir. Onlar təhrifdir, variantlıq başqa şeydir. Variantlıq dediyim kimi, sırf xalq yaradıcılığı, folk lore, yəni xalq yaradıcılığı termin olaraq yunanca, ona aid olan bir şeydir. Yəni, o zaman gələn... Anonim ədəbiyyat. O zaman gələn söhbətin məzrasını biraz dəyişək. Şərif bəy, Aşıq Ələsgər çağdaş dövrdə nəyə uduzur? Ümumiyyətlə, aşıq ədəbiyyatı. Mən öncə bir balaca ilk sualla bağlı bircə cümləni deyim ki, Fəxrəddin mənim çox gözəl qeyd elədi folklorla, yəni yazılı, belə deyək, indi belə deyirik, yazılı müəllifli ədəbiyyatın fərqini. Burada bir incə mətləb də var. İndi biz intellektual mətin deyilən bir anlayış var. Bu mətinin əsas xüsusiyyətləri özündən əvvəlki tekstlərə göndərmələr eləmək, intertekstual mətləblər yaratmaqdır da. Folklorda bu müşahidə olunmur. Folklor sözü birbaşa, müəyyən hisslərlə, düzdür, çox gözəl olur, xalqın çox gözəl dilində. Çünki zaman-zaman onun zəif xüsusiyyətlərini deməyiblər, hərə öz istedadına uyğun onun üzərinə nəsə qoyub, zəif məqamlar yaddan çıxır və ona görə çox gözəl nümunələr qalır. Provokativ deyil yəni. Bəli, amma Aşıq Ələsgərdə misal üçün, Qurana, İslam əhvalatlarına, bəzən real tutaq ki, baş verən tutaq ki, Xaçpərəsinə düşdü bund inqilabı, onun üçün bağlandı yollarını dağlar. Qısa konkret dövrünün hadisələrinə göndərmələr var, işarələr var. Aşıq Ələsgər kimi bir xalq heç vaxt düşünə bilməz. Xüsusən onun divanilərindəki mətləbləri bir xalq, toplum heç vaxt düşünə bilməz. Yəni, onu heç indi sənətkarlar başa düşə bilmir. O qədər o simvolik özü demiş, məcazi danışıb, məcazi gülüb ki, onun dilini bilmək üçün Nəsimi demişkən, quş dilini bilən Süleyman lazım. Və ya hər yana istəsə baxanda görə. Bəli, bəli. Azərbaycanda Aşıq Ələsgəri bütün tamlığı ilə bilən heç 100 dənə mütəxəssis tapa bilmərik. O necə folklor ola bilər? Yəni, bu çox ciddi araşdırmağa ehtiyacı olan böyük bir şairdir. Homerin də əsərləri bilirsiniz ki, dillər əzbəri idi əvvəllər. İllada və Odisseya, yəni Ozan ədəbiyyatı kimi, şifahi xalq ədəbiyyatı kimi dillərdə gəzib. Baxmayaraq ki, həcmi çox nəhəngdir.
Ancaq onu bugün folklor kimi qəbul eləmək nə dərəcədə doğru? Yaxşı, çətin suallara keçsək. Aşıq Ələsgərin konkret bilicisi var mı Azərbaycanda? Yox, şübhəsiz ki var. Bəs o bilicilər, yəqin ki bir nəfər deyil də, bir 10 nəfər tapmaq olar. Yox, təbii ki olarlar. Belə birim burada əyləşib. Yəni, ümumiyyətlə, Aşıq Ələsgəri yox. İrfan kontekstini, İslam din yox, irfan kontekstini bilən adamların sayı həmişə az olub. Bunun bir səbəbi adamların o bəsirəti, biraz o hala girmək problemidirsə, bir tərəfi də sırf sovet ideologiyası olub ki, onu istəməyiblər. Yəni, yox, bunu... mən sualım başqadır. Bəli, bu... Aşıq Ələsgərin imzası ilə təqdim olunan bütün mətnlərlə razısızmı? Bilirsiniz necədir? Yəni, şübhəsiz ki, orada, yəni mən oxuyanda fikirləşirəm, bunu Aşıq Ələsgər yaza əlbəttə, bilməz. Əlbəttə, əlbəttə. Yəni, Aşıq Ələsgəri bu mətnlərdən, bu belə deyək, açıq danışaq, bu bayağı mətnlərdən arındırmağın vaxtıdır bəlkə. Bu elə bir problemdir ki, burada təkcə ədəbiyyat şünaslar yox, burada tarixçilər, arxeologlar, psixologlar bir qrup işləməlidir ki, o arıtmanı arıda bilək. Məsələn, tutaq ki, şifahi şəkildə söz demək olardı. Rəhmətlik Məmməd Aslan deyirdi ki, filan şehirdə Aşıq Ələsgər sığalı yoxdur, bu onun ola bilməz. Və yaxud bir başqası deyir ki, siz deyən ki, bu şehir çox da yazdı, Ələsgər yaza bilməz. Amma elə şehirlərdə var... Hətta elə şehir var ki, mən demişəm, bu Misir Ələsgərin ola bilməz. Şehir Ələsgərin de Misir onun deyil. Araşdırıb görmüşük ki, Misirə deformasiya uğruyur. Bunu kim eləmək? Onun tərsi də var. Onun tərsi də var. Elə şehirlər də var ki, Ələsgərə ətf edilir, alimlər deyir onun deyil. Məsələn, mən deyirəm onundur. Bax ki, eşq ilə sevdanın kökü keçib cismi canımdadır, şeyxlərə ol dərsi verən indi mənim yanımdadır. Ələsgər bunu deməyibsə də belə, kim deyibsə Ələsgərdən də qüdrətli olub. Bunu niyə Ələsgərdən ayırırıq biz? Baxız, mən məktəb, onun, həmin məktəbdir. Biraz intonasiyada şübhələnə bilərlər ki, bu onun nəvələri ilə mən iş yoldaşı olmuşam. Xüsusilə də İslam Ələsgərlə. Çox nəcib, gözəl ziyalı idi. Aşıq Talibin oğlu idi. Bəli. Aşıq Ələsgərin Hümmət Əlizadədən sonra ən güclü tədqiqatçısı idi. Biz İslam müəllimə borçluyuq onun külliyyatının bugün ortada olmağını. Doğru. Amma orada onlar elə redaktorlar aparırdılar ki, tamamilə geyirsiniz. Buna da baxmaq lazımdır. Məsələn, Aşıq Ələsgər deyir ki, aşıq olub tərk vətən olanın əzəl başdan pür kəmalı gərəkdir. Bunlar elə bilirdilər ki, tərk vətən ayıb bir şeydir. Diyar-diyar eləyiblər. Eləyiblər diyar-diyar. Mən də izah eləyə bilir, disertasiyamda yazdım. Və onlarla çox böyük elmi polemikamız çıxdı, konflikt tədbirindən çıxdı, küsdük bir-birimizdən. Deyirəm, Acanım, bu Füzulinin dediyi vətəndə edəməm tərki Füzuli, sərki uyin, yarın. Bax, simvolik mənası var sözün. Haqqın dərgahıdır və bu aşıq da aşıq deyil, başa düşün. Deyirəm, Anadolu'da aşıqla, aşıq ikisi də bir cür əsaslıdır. Aşıq, A hərfi uzadılır, yəni ayın və əliflə yazılır. Bizdə isə aşıq ayrı şeydir, aşıq ayrı şeydir. Çox üzr istəyirəm, bunu Üzeyir Hacıbəyov təsnif eləyib ki, aşıq sözü aşıq sözündən gəlir. Mən də razı deyiləm Üzeyir bəylə burada. Yox, mən onu deməyəm. Yaranır, ancaq başqa məna verir. Başqa məna... Etimologiyası odur. Bizdə başqa məna verir. Yəni, bizdə aşıqlar dönüb olub aşıq. Yəni... Osmanlıda Ozan el şair idi də. Şair idi. Bəs bizdə aşıq kimdir, ustad? Bizdə aşıq art, sənətkar. Aşıq Ələsgərdən sonra bizdə irfani, üluhiyyət, kutsal ədəbiyyat öldü. Yəni bunun Türkiyədən fərqli olaraq o biri mənim az öncə verdiyim sual idi Şərif bəy. Bəli, Ələsgər uduzmur. Şərif bəy ki, Ələsgər uduzmur. Aşıq ədəbiyyatı. Uduzmur Ələsgər. Biz uduzuruq, xalq uduzur. Amma itirir nəsə. Xalq itirir. Aşıq biz onu şey tanımaqda bu mənada itirir ki, ancaq daha çox itirən bizik. Sənət öz yerində durur. Sən onu kəşf eləyə bilmirsənsə. Xalq irfanla məhrum qalır, bilirsiniz? Toplum, mən həmişə deyirəm, Ələsgər kimi şəxsiyyətləri xalq yaratmır. Onlar xalqı onlar yaradır. Xalqı xalq eləyən onlardır. Xalq Ələsgəri ucaltmayıb, Ələsgər xalqı ucaldır. Və mən həmişə, tam səmimi deyirəm, heyrət eləmişəm ki, Göyçədə, dağların arasında, tərəkəmə, elat içərisində bu cür universal bir insan, övlüyat səviyyəsində bir insan necə yetişib? Mən həmişə ona heyrət eləmişəm. Məsələn, bu mənada Füzuli, Seyid Əzim məni heyrətləndirmir. Şamaxı, Bağdat, Kərbəla, bəli, çünki məktəb var idi. Mərkəzləri var idi, böyük sənətkarlar var idi. Məktəb var idi. Füzulidə fars dilinin dəryası var idi. Fars dilində yaranan klassik ədəbiyyat dəryası var idi. Ərəb dilində. Yəni Aşıq Ələsgərin vur tut görə biləcəyi adam Aşıq Alı idi. Görünür, o da çox möhtəşəm bir insan olub ki, məhz o 40 yaşına qədər bilirsiniz ki, Aşıq Ələsgər evlənməyib. O deyirlər ki, səhnəbaniyə görə olub, əslində bunlar zahiri qatdı. Ümumiyyətlə o müridlər Fəxrəddin müəllim gözəl bilir. Onlar ailə həyatına falan baş qoşmadan gəlib müəyyən o nirvana həddi var, ona çatmaq istəyirlər. Ona görə
Missiyaların tamamlanmamış özlərini dünya həyatına vermir. Burada simvolik mənası budur ki, Peyğəmbərə də 40 yaşlarında vəhlər gəlməyə başladı. Yəni Faulkner özü də heç buna istinad eləmədən Faulkner deyir ki, insan 40 yaşından sonra kamilləşir və ən gözəl ədəbiyyat nümunələri də əslində ondan sonra yaranır. Baxmayaraq özü 40 yaşa qədər çox ciddi romanlar yazmışdı, amma belə deyirdi. Yəni 40 yaş elə-belə məsələ deyil. Ələsər 40 yaşına qədər ola bilsin ki, yazılı yox, şifahi keçib onu. Çünki hürufilikdə də var idi o. Hətta həriflə bağlı bir təriqətdə belə görürsünüz, nəyimi danışır filmdə. Ümumiyyətlə, meditasiya bu cür olur da. Mən idmana gedirdim gəncliyimdə. İdman da o cürdür, şərq idmanları. Sən gözünü yumursan, şifahi sənə təlqin eləyir ki, sən çox qüdrətlisən, sən hər şeyə qadirsən. Yəni, ola bilsin ki, bu dərsin çoxunu şifahi alıb və şeirlərini bədahətin deyib. Bu, o demək ki, buna savadsız damğası vurasan. Bu bir abırçılıq deyə, əlif qəddim döndərirsən, dalasən, yazan adam necə əlifban tanımayır? Təsəvvür edin ki, şərif avanturadır. Təsəvvür edin ki, bu adam bir şeiri var. İndi bilirsiniz ki, qeyri-ərəblər, yəni əcəmlər də, bizlər, farslar, kütlər, başqa şərq xalqları İslamı qəbul edəndən sonra ərəb əlifbasında 4 əlif də əlavə olundu. P, səslərə görə. P, J, Ç, bir də C. Bu hərflər ərəb dilində yox idi deyə, başqa xalqlarda var idi deyə. Bəli. 28 hərf oldu 32. İndiki fars əlifbasıdır da. Fars əlifbası, türk əlifbası, o əlif, o dilinə yazılan bir işarələr dəyişib də səs həmin səsdir. İndi təsəvvür eləyin ki, Aşıq Ələsgər 32 hərfin hərəsi ilə başlayan bir misra deyir. Deyirlər əlifbanı bilmirib, yazmaq. Əlifbanı 4 dənə bizim z deyə tələffüz etdiyimiz 4 dənə hərf var z adlandırdığımız. 3 dənə də si, sa var. Bəli. Saddır, sindir, sədir. Axı savadsız adam nə bilir ki, bu zat sözü z ilə yazılır yoxsa zadından? Bəli. Əlif qəddim döndərib döndərirsən dalasan. Dalasan. Əlif düzdür. O dal deyil. Bal zadın balıdır. Dəldir o. Dəl belə. Bəli də indi zal o da tələffüzdə alınmır. Yəni savadsız adam bunu eləyə bilməz. Firdovsi, Füzuli, Hafiz, Nəsimi onlar da yazdığı ayə məndədir. Dərsi azlar Ələsgərdən dərs alsın 6600 ayə məndədir. Bu iddianın sahibi hər halda Hocam icazənizlə bir paralellər aparaq. Aşıq Ələsgəri gətirək çağdaşlaşdıraq. Məsələn, Türkiyə Sənət və Ədəbiyyat Camiyəsində biz Murad Çobanoğlu gördük, Mahsuni Şərif gördük, Nəşət Ertaş gördük, Selda Bağcan və bu adları çoxaltmaq olar. Bəli, Ələvi Bəktaşı Ozanları. Bəli, o Ozanlıq xətti inkişaf elədi 20-ci əsrdə və Aşıq Daimi çıxdı səhnəyə. Aşıq Daimi gəldi ən son. Məsələn, hamımızın sevərək qulaq astığı bütün dünyanın böyük sənətkarları, Sezen Aksu, Ahmet Kaya, onlar səsləndirdi bunu. Və daha da gəlişdirsək, Cem Karaca, Barış Manco. Amma bizdə nə yetişdi? Şivələrlə, ləhcələrlə, səbəbin ətürkən sizə, bir sənət. Səbəbin deyim də sizə, açıq-açıqar. O adını çəkdiyiniz sənətçilər istər Ozan olsun, istər rock sənətçisi olsun, istər pop sənətçisi. Onların hamısı kökənlə, ailəcə, nəsilcə söykənir Anadolu Şahxətai Ələviliyini. O adını çəkdiyiniz sənətçilər istər Ozan olsun, istər rock sənətçisi olsun, istər pop sənətçisi. Onların hamısı kökənlə, ailəcə, nəsilcə söykənir Anadolu Şahxətai Ələviliyini. Onlar şəcərə daşıyıcılarıdır. Cem Karaca elə-belə çıxıb Aşıq Daimidən oxumurdu. Sezen Aksu daimiyəm, hər can erməz bu sıra, Əyyub səbir ilə getdi Mısıra, quzu təkmələdim bən ardı sıra, bu da gəsər, bu da gələr, bu da gəsər ağlama, aşağıda. Elə belə oxumurdu onu. Yəni, bir o məzhəbdən, o məşrəbdən olmayan gəlib... İntellekti çox yüksəkdir. Bəli, Sezen... o məşrəbdən olmayan gəlib Ələvi Bektaşı şeiri oxumaz. Bizdə məşrəb qırıldı. Şürb, davamiyyət qırıldı. Ha. Sovetlər işğalı, ondan qabaq Rus işğalından sonra bizim şərqlə, türk dünyasına əlaqəmiz kəsildi. Bəli. Bizim ozanlarımız sənətkara çevrildi. Çox həssas nöqtədir. Burada Aşıq Ələsgərin isə günahı yoxdur. Nə də xəlqin günahı yoxdur. Yox, günah. Az öncə belə fikir səsləndi ki, yox, bir incə məqamı bilmir burada. Yəni yox, bizim, bizim sazımız ki var, onun ladı bağlama ilə neyini deyil. Bəli. Bağlama biraz fərqlidir. Bizim o ruhani, dilqəmi kökləri ki var, klassik sazdakı. O biraz fərqlidir və Türkiyədə o, yox, o çalığını itiriblər. Yox, indiki bağlama da əvvəlki bağlama deyil axı Türkiyədə. Doğrudur, yəni bir dönəmə qədər... Orada da yenilənmə gedir. Aşıq Veysəlin sazını mən belə görmüşəm. Bizim sazımız Türkiyədə demək olar yoxdur. Bizim saza daha çox bənziyir. Şərq bölgələrində qalıb ancaq. Aşıq Veysəlin sazı. Aşıq Veysəlin sazı bizim saza daha çox bənziyir. Qara sazdır. 400 il, 505 əsr bundan qabaq
dövlət sekuler oldu, dindən ayrı dövlət oldu. Ve dövlət dili Türk dili oldu. Aşıq Qurbani nədir? Ələfin boşuna gəlməmiş ki, Qurbani'dən gəlir. Qurbani Şah İsmail sarayına gedirdi, şehir məclisinə. Deyir, bu dünyada bir haq divan, o dünyada cənnət məkan, qoy var olsun türki zəban. Şah xətayım, şah xətayım. Bu az şey deyil. Yəni, Ələsgər de ora bağlıydı. Ələsgər yəni havadan gəlməmişdi. Alıdan əvvəl Ələsgərin yaşadığı göyçənin Miskin Abdal ocağı vardı. Bəli. Sarı Yaqubda. Miskin Abdal Şah Xətayinin ustad səviyyəsinə çıxmış bir adamıdır. Şah Xətayinin Miskin Abdal barəsində fərmanı belə bugün qalır. Miskin Abdal sözü, onu evliyə adlandırır. İndi birinə miskin, birinə abdal desən səndən inciyər. Ancaq təsavvufda o general mayor kimi bir şeydir. Miskin sözü yüksək rütbədir. Miskin sözü sükun sözündəndir. Yəni bir yerə sakin olmuş şəxs. Biz onu miskin yetim bilirik. Haqq dərgahına məskən salmış şəxs. Sin, kaf, nun. Üç hərfli. Sükun. Səkinə sözü doğrudandır. Yəni, sükunətdə olan şəxs. Aram bulmuş şəxs. Abdal isə bədəl sözündəndir. Tanrını yerdə əvəz edən. O ayında yazılmır. Qul abdal deyil o. O bədəldir. Əliflə yazılır. Təcəllayı haqdır. Amma Şərif bəyin dediyi bir məsələ də var ki, o irfan şairləri hətta məsələn Füzulidə də çoxdur, özünü nadan adlandırır. Onlar zahirən... O rindilikdir, rindilik məqamıdır. Zahirən özərinin alçaq könüllü eləyirlər, o cür adlar hətta götürürlər. Füzuli özü nə deməkdir? Füzul. Aşıq Ələsgər deyir ki, hər cayı hədiyana sayar, naşı bilməz qiymatını. Əhli Ürfan Məclisində gövhər misallı yükür. Yəni o sözü deyir, hər cayı elə bilir ki, aşıq boş-boş danışır, amma əhli Ürfan başa düşür ki, bu elm xırdalayır. Və Füzuli ilə onun arasında bir paraleldə mən qısa demək istəyirəm. Füzuli də sözə gövhər kimi baxıb, Aşıq Ələsgər də. Yəni, gözəl sözü gövhərə bənzədiblər. Hətta Ələsgər bir, bu obrazı inkişaf elətdirərək deyir. Gövhər olar dəryalarda dərində. Onu qəvvas çəkər ayüzə tək-tək. Yəni, qəvvaslar birisi də nəfəs məşqləri eləyirdilər ki, ipə bağlayırdılar özlərinin, mümkün qədər dəryanın dibinə vurur ki, nəfəs çatsın, gedib gövhəri götürə bilsin. Aşıq Ələsgər deyir ki, şairin nəfəsi qəvvas kimi o qədər güclü olmalıdır ki, o gövhər, o ilhamın dərinliyindən o gövhəri çıxarda bilsin. Görürsünüz, nə qədər möhtəşəm bir metaforadır. Və bunun kökü gedir, Sədəf Əbri Nisan görməyincə gövhər verməz, gedir Füzuliyə. Bu konkret bilgili intertekstuallıqdır, yoxsa bilgisiz qeyri-mümkündür? Mən ifadəsində istedad faktı. Monoqrafiyamda bir iddia eləmişəm. Heç bir elm əsasım yoxdur. Heç nəyə sökənə bilməmişəm. Nə özümdən öncə, nə də paralelimdə olanlardan bir əsas götürməmişəm. Sadəcə elmi məntiqi bir fərzi irəli sürmüşəm. Mənə belə gəlir ki, hələ də belə düşünürəm, Göyçədə, ümumiyyətlə o zonada bir zamanlar Əhli Həq Səfəvi xanədanları təkiyələr olub. Ələsgərin cizdincə gedib, xalqdan xəbərsiz getdiyi bir yerlər olub. Mən məsələn ona heyrətlənirəm, necə öyrənim? Bu insan yamsılasaydı, ənənə bir növdə yamsılamaq deməkdir. Yamsılasaydı, özündən qabaq bu sözlər olardı. Amma görün nə deyir? Əbu Həmid Qəzzalidən gəlmə o təsavvufun təsnifatları var. Onu deyir, deyir, ölməyincə bu sevdadan çətin dönəm usanam, həqiqətdən dərs almışam, təriqətdən söz qanam. Möhtəşəm bir şey. Şah-ı Mərdan sayəsində elm içində ümmanam, dəryaların qaydasıdır ümmana, baş endirir. O divaninin birinci bəndində Şah-ı Mərdan Həzrət Əlinin bəli, bəli, bəli. Mütləq şəkildə. Bəs onun birinci bəndində adı birdir, özü min bir, vəhdəhu la şərik. Tanrını deyir o. Bəli. Tanrının deyir. Bəli. Sonra deyir, əhli mömin görə bilməz. Elə sözümü ona gətirirəm. Günhana baş indirər. Sözümü də ona gətirirəm. Bu, arifliyin möminliyə ironiyasıdır, yoxsa... Elə onu demək istəyirdim. Sualınıza, mən bildim təxminən nə sual verəcəksiniz, qabaqçadan cavab vermək istədim. Baxız, sizin sualınız... Bu da çətin məqamda, tamaşaçılar çaşmasın. Yozma olar o cür, yozma olar. Heç çətinlik, deyim də nədir? Ritorik sual deyil sizə. Tamaşaçılar çaşmasın. Ritorik sual deyil, sizin sualınız konkret sualdır, deyim cavabını. Baxız. Ələsgər, İrfan ərbabıydı. Bu da təriqəti şəriətdən, yəni ehkamdan ayırır. Allah Teala'nın 99 Əsmail Hüsnası var. Eyvallah. Amma bunlar sifətdir, isim deyil. Ələsgər deyil, 1001. Ben 1001 haradan çıxdı? Yunus Əmrədən gəlir. Sordum sarı çiçəyə. Anam babam var mıdır? Çiçək dedi dərviş baba. Anam babam topraqdır. Sordum sarı çiçəyə Adəmi tanır mısın? Çiçək dedi hey dərviş Adəm mindən biridir. Min bir addan danışır. Formasına bax, modern şeydir. Hüseyin Cavidin qız məktəbində şeirə də buradan gəlir. Min bir ad nədir? Bax, burada açıq-aşkar bəyan eləyirəm. Açıq-aşkar bəyan eləyirəm. Dərvişlik, irfani sirləri.
inancımıza göre, bizlerin o xas batinilerin inancına göre, Hakk-ı Teala kıyamet gününe kadar 1001 defa insan suretinde yere gelir. O insanların adları hemen 1001 adlı. Ələskər bunu deyir. Özü birdir, adı 1001. Vəhdəhullah şəriki. Şəriki de yoktu. Sonra deyir ki, əhl-i mümin görə bilməz. Bəli. Yəni bu dindarın işi deyil. Bax bir, Ələskəri də, Füzulini də, Nəsimini də 70 il idi Sovet dövründə ateist eləmək istəyirdilər. İndi də başlayıb onları molla eləməyə. İkisi də yanlışdır. Bəli, bəli. Tamam dəqiq təsbit. İkisi də yanlışdır. İndi deyirsiniz Ələskər nəyə ulduzdu? Cavan aşıqlarımız o gün iddia edirlər. Ələskər babam deyir, ləhcənin deyirdi. Ələskər babam. Əxlaqlı kişi olub. O deməzdi ki, 5 gözəli sevirəm. O deyib, bir gözəlin aşığıyam. Dedim baba, Ələskər siz gözəllərə deməyib. Özü açıq deyir, həqiqətdə iki gözəl sevmişəm. Birisi Məhəmməd, birisi Əli. Görün, hara açıq söhbəti deyir. Yəni, bu nəyi burada yadıma düşür? Seyid də əziyyət çəkib bu şeydən. Heyf ki, bilmədilər, Seyidi. Rüsva kimidir. O da Şamakı kimi yerdə o belə əziyyət çəkirdi. O axırda deyir ki, seyret Nəcəf diyarını buldur vəhdəti, bundan savayı mən ne edim yarı söhbət. Mən açım yarı söhbət. Hada bundan artıq mən sənə nə deyim də, bu açıq deyirəm də, Ələskər də onu açıq deyib ki, həqiqətdə iki gözəl sevmişəm. Həqiqət birisi Məhəmməd, birisi Əli. Yəni, bu həyatda səhnə banını da sevib, çox gözəl onların eşq dastanı olub, ölənə qədər bir-biri seviblər. Güləndamı da sevib. Hə, yəni, bunlar reallıqda olub. O cür sənətkarların bir real həyatı var, Füzulinin də. Düzdür, bizə o qədər çox bəlli deyil. Nizaminin də real bir həyatı var. Rafağı azad eləyir, evlənir bundan. Dədə Ələskərin də bir real həyatı var. Bəşirin atasıydı, hətta qan düşmənçiliyindən çox əziyyət çəkdi. Sürətlə qocalmağa başladı, özün pis hiss elədi. Öz əlimlə xəta dəydi özümə, ömür bostanımın tağı kəsildi, dostlarım özümə yağı kəsildi falan. Bədəndən qolunun yani, sağı bəli, kəsildi. Bəli, insan olaraq bu cür yaşayıb adamların arasında sadə bir insan, xeyirə gedən, şərə gedən, sənətinin günah olduğunu etiraf eləyən, sənətin məsiyyətdir deyir. Məclis üçün saz çalmaq deyir. İrfan əhlinə o qədər də yaraşmır. Amma mən bu şeyləri eləməliyəm, çünki ən yaxşısını mən eləyirəm. Məhərrəmlik vaxtı onu toya dəvət eləyirlər. Elə bir dost ki, sözün yerə salmır. Təbii ki, toy eləməyəcək, amma dostun sifarişinə getməlidir. Yolda şagirdi ilə atları qolbənd eləyib otururlar. Şagirdi deyir ki, dədə, nə düşünmüsən belə? Deyir, görmürsən, dava gedir. Nəcəflə, Səmədlə? Bilmirəm hansıdır. Deyir, görmürsən, müharibə gedir. Cihad gedir. Deyir, nə cihad, dədə, sən qocalmışsan, nədir bu cihat, nədir sakit təbiətdə oturmuşuq. Deyir, görmürsən, vuruşma gedir. Nə bilim, nədir, deyir, sazı gətir, sənə deyəcəm. Orada məşhur şeirin yazır. Nəfs ilə mərifət durub cihada, mərifət deyir, belə kar eləməklə. Nəfs deyir, baxma naqqal sözünə, xeyrin gələn yerdən ara eləməklə. Və ondan sonra nəfs ilə mərifətin dəyişməsini deyir, ikisinin də özü. Tasavvufun ana kitabını. Orada öz şəhirdinə deyir. Və hiss eləyir ki, ümumiyyətlə şəhirdə başa düşmür bu nədir. Birisi, ümumiyyətlə bu insan bir möcüzəsində nə olur? Bütün şeylərə bədahətən deyil. Və hecə ədəbiyyatımıza yeni janrlar gətirib. Siz təsəvvür etsiniz, dodaq dəyməzi, dil dönməzi bədahətən demək nə deməkdir? Dəhşətli. O, el yeridir, yalqız qaldıq səhrada. Bəli. Çək əstərin, çal çatığın, çatat-çat, hər cailər səni saldı İrağa. Həsrət əlin, yar əlinə çatat-çat. Bu şeirləri aşıqlar dodaqlarının arasında iğnə qoyub deyərdilər. Bu cür, bəli, dodaq birbirinə toxunmasın. Bu cür qadağaların içində şeirin axıcılığına və gözəlliyə. Axıcılığın mənaya baxın. Gəlin, bir məsələyə də öz fikrimizi bildirək. Aşıq Ələskərin 200 illik yubileyi qeyd olunacaq dövlət səviyyəsində. Aşıq Ələskər necə ki, öz dövründə tənhaydı. İndi də tənhadır. Onu kim sənətkarlar kimi? Onu kim araşdırıb bizim o dediyimiz belə deyək, məqama çatdıracaq? Mən qısa bir şey demək istəyirəm. Bircə arzum var bu məsələ ilə bağlı. Bütün deməli Nəsimi ilində də, indi Nizami ilidir. Bu tədbirlər təbii ki çox gözəldir. Sərəncam da çox gözəldir. Ən azı yada salır, bəhanə olur, səbəb olur müəyyən şeylər eləməyə. Mənim arzum budur ki, o quş qoyulan tədbirlər onsuz da olacaq. Kəşi bunu elədik. Yəni prezident sərəncamı var, biz də bunu elədik. Bu da onsuz da olacaq. Amma heç olmasa bu il mütləq şəkildə Aşıq Ələskərin ən gözəl seçmə şeirlərindən, o siz deyən kimi çox dəyişməyən, müəyyən, bizə tam aydın olan ki, bu Ələskər şəxsiyyətini müəyyən edən şeirlərdir. Onları simvolik və lüğəti izahları ilə bir yerdə gözəl bir filoloji kitab tərtib eləsinlər. Mən bunu deməli 2000-ci ildə bizim Xeyrəddin Qoca mənə dedi, İstanbula gedirəm. Sənə nə hədiyə eləyim? Nəsə yazılar buna xoşu gəlirdi, belə dostuyduq. Dedi, sənə nə hədiyə eləyə bilərəm oradan? Yazar da nə istəyəcək? Dedim, mənə Pir Sultan Abdalın kitabını. O da poştadan göndərdi həmin kitabı. Mən o kitabı oxuyanda heyrət elədim. Bütün o, deməli,
Pir Sultan Abdal'ın ideoloji istiqaməti, əliyyə münasibəti, onun istifadə elədiyi simvolların hamısının elə gözəl izahı orada var idi. Və türk dilində nə qədər təsəvvüf kitabları var, onlar ona görə bugün Sezen Aksular yetişir, ona görə bugün Gökhan kimi, məsələn, pop musiqi işləyən rock, milyonlarla auditoriya çıxan adamın mahiyyətində dərin bir irfan qatı var. O Nəsimidən oxuyur. Ona görə Tarkan gedib Sezen Aksudan deyir, mənə mahnı ver, hələ gənc yaşlarında, deyir, Mövlananı oxumusan, deyir, yox, deyir, sənə mahnı verə bilmərəm. Get Mevlana'nı oxu, sonra gəl, ondan sonra bir-bir başa düşəcəyik. Yəni, söhbət bundan gedir. Buna görə biz mütləq şəkildə bu kitabı hazırlamalıyıq. Hanı o kitab? Bax, bizim gözəl dəyərli alimimiz burada oturub. Ələsgəri heç olmasa 60% irfani kontekstində izahatını verən o kitab hanı mənə göstərir. Əksinə, mən nə alimem, nə ələsgər şunasam, mən bir yazaram, sadəcə bir ələsgərin gözəl bir oxucusuyam, belə deyə onu çox sevən bir oxucuyam. Mən belə o alimlərin, araşdırmaçıların çoxundan çox yaxşı bilirəm Ələsgəri və görürəm ki, şeirlərin, bir şeirin birisi necə eləmişdilər? Cumuşda sırğadır, sinəmdə dağdır. Cuşumda sırğadır, qulağıma sırğa ilə el sözü var. Cuşumda sırğadır, sinəmdə dağdır, misrasını eləyiblər, cümüşdə sırğadır, sinəmdə dağdır. Yəni bu qədər naşı adamların və yaxud divanisində Məhəmmədə tabi olan demişdilər. Mən fikirləşdim, bu qoşun deyil, şey deyil, tabiçilik yoxdur axı İslamda. Nazil olan. Bəli, Məhəmmədən şeiri axtardıq ki, necə ola bilər? Axırda rəhmətli Zəlimxan Yaquba zəng vurdum, dedim ki, siz bu ustadlarda necə eşitmisiniz? Dedim, Məhəmmədə nazil olan Qurana baş indir. Çox sadə bir. Yəni bu cür biləndər insanların və çox təbii ki, onların içində Fəxrəddin müəllim də mütləq olmalıdır. Azərbaycanda çox ciddi adamlar var. Sadəcə Şəhriyar deyir, bizdən qabaqda da Avropalılar işi iş bilənə tapşırır onlar. Çox təəssüf ki, bəzən nəşriyyatlar, redaktorlar, bilməyən adamlar olurlar. Azərbaycanda nəşriyyat yoxdur, nəşriyyat təfəkkürü yoxdur, mətbəə var. Ələsgərin külliyyatının bugün də olması da məhz nəşriyyat, naşir yox. Kim çətinliyi çəkirsə, mən özümü təbii ki, daxil eləməmək şərti ilə, birdən elə bilərlər, özümü ora aid eləyirəm. Kim çətinliyi çəkirsə, mən 5 nəfərdən ibarət Aşıq Ələsgərin kitabını tərtib eləyə biləcək adamları sizə göstərirəm. Qanararını verin. Araşdırmasını verin, zəhmət haqqısını. Gedib gözəl bir kitab qoysunlar ortaya, Ələsgərin 200 illiyinə hədiyə və mən öz oğluma, məsələn, öz oğluma Ələsgəri başa salmaq üçün uzun-uzadı, yarısını yaxşı bilmədiyim, yarısını ümumiyyətlə bilmədiyim simvolları izah eləməyə çalışmayayım da. Deyim, bu kitabı oxu, hər şeyi görəcəksən. Aydındır. Fəxrəddin müəllim, sizin gözləntiniz nədir? Mənim gözləntim yox, mənim arzum var. O yerinə yetəcək, yetməyəcək, utopiyadır mı, gerçəklidir, onu gələcək göstərir. O nədir? Bir dənə bax, oturub bugün işləyib bir Ozan Aşıq ensiklopediyası tərtib eləmək olur. Bütün türk dünyasından. Yunus Emre'dən, Dadaloğlu'dan, Dədə Qorqud'dan Aşıq Ələsgərə qədər. Və şəxsən mən oturub bir Aşıq Ələsgər lüğəti tərtib eləyə bilərim. Amma bunlar kağızdır. Bunlar nə vaxt əmələ gələcək? Həyata keçəcək. Feiliyyətə nə vaxt keçəcək bu? O Mövlananın bir sözü var ya, deyir, sizi hərəkətə keçirməyən imanın sizi sıratdan keçirməsinə imkan yox. Bir kitab ki, bizi əmələ gətirməyəcək, hələ də bizim aşıqlarımız cahil qalacaq. Hələ də bizim aşıqlarımız çıxıb bulaq başında el gözəlini şeir yazan bir adam kimi biləcək. Hələ, dəhşətli, hələ də bizim aşıqlarımız dəhşətli bir şeydir. Ələsgərlə gəlib bir bugünkü bir publisistikla ilə məşğul olan həvəskar şeir yazan bir aşıqı ömrünün sonuna can bir aşıqdan şeir oxuyasan. Onunla yaşayasan, dolanasan, onunla adalasan, medal adalasan, bilməyəsən ki, oxuduğun misra nədir? Dəhşətli bir talidir. Yüküm deyir Ələsgər. Dünyada belə şey yoxdur. Bax, biz burada uduzuruq, Şəhriyar. Bax, burada biz uduzuruq və yəqin ki, Ələsgər də uduzur. Şair də necədir? Oxunmayanda pul nə vaxt dəyərə minir? Onu yaxşı bir şey xərcləyəndə də, evdə 100 milyonların var, heç nə də olur. Kağız yığınıdır da. Gözəl bir şey xərcləyəndə, feilə keçəndə müəllim dediyi kimi. Biz incə sənətimizi, elmimizi, açıq deyirəm sizə, toyxanalarda, İclas salonlarında, mətiyyələrdə uduzduq. Biz muğamatımızı və aşıq sənətimizi şadlıq evlərində uduzduq. Heç vaxt o publik sənət olmayıb Aşıq Ələsgər. Aşıq Ələsgər heç vaxt kütləvi sənətkar olmayıb, olmayacaq da. Bir də Aşıq Ələsgər son olaraq deyirəm sizə, bizim şuurumuzun gələcəyidir. Aşıq Ələsgər bizi gələcəkdə gözləyir. Bu nidadan çıxış eləyərək, Aşıq Ələsgərin tənhalığının yanında olduğumu mən də bildirirəm. O bütün qələm adamları bildirir. Aşıq Ələsgər harda tənhadırsa, biz də orada tənhayıq. Aşıq Ələsgər harda parlaqdırsa, bizim də üzümüz orada ağdır. Bütün cavablar yanlışdır. Həqiqi olan suallardır. Çünki cavablar dəyişir, suallarsa yox. Aşıq Ələsgər kimdir? Bu sualın cavabını
özünüzə verin. Özünüzə yaxşı baxın. Elə bizə də.